Salam, axşamınız xeyir olsun, əziz gənclərin səsi dinləyənləri. Ümummilli Halloween gününüzü təbrik edirəm. Küçələrin cəsədlərlə, ifritələrlə, əcdahalarla, skeletlərlə, diri ölülərlə, qulyabanlarla qaynadığı bu günlərdə evdə kompüterin qabağında oturub, gənclərin səsi radiosunda texnobaz verilişinə qulaq asanlara eşq olsun deyirik. Bizi ilk dəfə dinləyənlərin nəzərinə çatdırmaq istəyirəm, hatırlatmaq istəyirəm. Gənclərin Səsi Radiosunun efirində Texnobaz dinləyiciləri texnologiya dünyasındakı yeniliklərini tanış edirik. Gündəbə uyğun olaraq bu həftədə verilişimizə elə məhz Halloween haqqında söhbət aparacaq. Halloween Şotland dilində müqəddəslər günü deməkdir. Gənclərin Səsi Radiosunda efirinə çıxan Texnobaz verilişi dinlədiyinizə görə sizi bir də təbrik etmək istəyirəm Halloween-dən sonra. Beləliklə, efirdə mən Vahid və bugünkü Texnobazımız Ramin Orucovdur. Özünüzü təqdim edin zəhmət olmasa. Mən Ramin Orucov. Bu verilişə dəvət etdiyinizə görə minnətdaram. Unuş olsun. Proqramçıyam. Eyni zamanda Java texnologiyalar bağlı dərslər də keçirəm. Hackathon Azərbaycan Təşkilat Komitəsinin bir üzvüyəm. Gündəmimizdə Halloween-dən başqa bir hadisə daha varmış. O da Halloween kimi mürəkkəb bir sözdür. Hackathon deməkmiş. Çox mürəkkəb söz olduğuna görə bir dənə Ramin Orucov bizə bunu açıqlamağa kifayət gəlmədiyinə görə biz ikinci bir adamı daha dəvət eləmişik studiyaya. Bu da Rüfət Babakişiyevdir. Onun belə mürəkkəb soyadına baxmayaraq özü çox sadə bir oğlandır. Özünü təqdim eləyəcək, görəcəksiniz nə dərəcədə sadədir. Axşamınız xeyir texnologiya həvəskarları. Təşəkkür edirəm dəvət etdiyinizə görə. Mən Rüfət Babakişiyev, Qafqaz Universitetinin sonuncu kurs tələbəsiyəm. Özüm proqramlama sahəsi ilə məşğul oluram və gələcəkdə karyeramı da bu üzrə davam etdirməyi düşünürəm. Vahid müəllimin də vurğuladığı kimi bizdə hackathon yarışması keçirilir, il ərzində təşkil olunur və burada mən də yazdığım tətbiqlərlə qatılıram bu yarışmalara. Bir çox qəribə-qəribə söz eşitdik. Hackathon, tədbiq, proqramlaşdırma, Qafqaz Universiteti, Java və s. İndi yavaş-yavaş hamısını xırdalamağa çalışacaq. Birinci, elə məhz hackathondan başlayaq. Bu hackathonmuş, o şotland dilində nə deməkdir ümumiyyətlə? Şotlandlar hackathon keçirmirlər. Ona görə şotland dilində yox. Bir azərbaycanlılar qədər ola bilmədi şotlandlar, demək istəyirsiniz? Əslində, hackathon qısa bir müddət ərzində keçirilən bir tədbirdir. Məsələn, 24 saat və ya 2 sutkalı ərzində keçirilən bir tədbirdir. Bir qrup texnologiya... Bunun harası qısadır? Tədbirlər 1-2 saatlıq olur uzaqbaşı. 24 saat... 24 saat bu hackathonun formatı əslində bu şəkildədir. Deməli, ideya nədir? Bir problem qoyulur ortaya. Hackathon nə deməkdir? Bu nə tərs sözdür hackathon, belə? Hack və marafon sözlərinin birləşməsi kimi... Yəni, qaça-qaça hack eləyirsən, yoxsa marafon onun sürətli olduğunu göstərir. Hack isə sırf texnologiya ilə bağlı olan hissəsidir. Yəni, Facebook haqqında filmdə orada 30-dururlar 5-6 nəfəri, onlara şey qoyurdular qarşısında məsələni ki, kim daha tez filan şeyi hack eləyəcək. Və o da bir növ əslində hackathon sayma olar. Sadəcə, qlobal hackathonlarına fərqli olaraq bizdə elə uzun müddətli, yəni 24 saat ərzində davamlı keçirmək üçün bir şərait olmadığını, biz onu biraz formatın fərqli şəkli keçirik. Yəni, ideyası nədir? Müəyyən bir mövzu qoyulur. Məsələn, hackathon Android erası. Android mobil proqramlaşdırma bilənlərə və ya həvəskar olan insanların iştirak elədiyi bir yarışmadır. Deməli, bu hackathon yarışmasının digərlərinin bir fərqi nədir? Biz Azərbaycanda bunu biz belə bir təşkilat komitəsi olaraq belə bir yenilik gətirdik. Bu yarışmada iştirak edən bütün iştirakçılara biz müəyyən treyninqlər keçirik, təlimlər veririk. Android üzrə artıq 2 dəfə yarışma olur. Yəni ki, o bizimkilər götürüblər türklərdən dönəri, içinə başladılar qoymağa pomidor, xiyar, nə bilim, türklər ömründə dönərə pomidor, xiyar qoymurlar. Bizimkilər həmişə zibilini çıxartmalıdır. Yox, mən ümid edirəm ki, biz zibilini çıxartmırıq. Yəni, təlimlə keçməklərin əksinə iştirakçılardan aldığımız rəylərə görə kifayət qədər effektiv olur. Sadəcə, bu indiyə qədər Android ilə bağlı 2 dəfə hackathon yarışması keçirmişik və 3-cü yarışma, Rüfətin bu sonuncu iştirakçı yarışma Windows Phone ilə bağlıdır. Windows Phone yarışmasında təlim az oldu, yəni cəmi bir dəfə təlim keçirildi, amma bu yarışmanın nəticəsi kifayət qədər uğurlu oldu. Yəni, həm tələbələr, iştirak edən insanlardan gələn rəylər görə, həm də sponsorlarımızdan gələn rəylər görə kifayət qədər uğurlu alınır. Rüfətə sual vermək istəyirəm. Hələ sual verməmişəm. Buyurun. Bir dənə təlimin xeyri varmı?
O olmasaydı olardı mı? Bir təlim, əgər kimsə o API-larla, yəni orada istifadə olunan alətlə tanış deyilsə, təbii ki, onun üçün müəyyən mənada təsir edir. Hansı alətdən söhbət gedir? Burada təbii, mən çalışan sözü elə işlədim ki, yəni, yəni texnologiya ilə çox da yaxından tanış olmayanlar da anlasın. Yəni burada tətbiqi inkişaf... Bu səfər də texnologiya ilə tanış olanlar anlamır. Hansısa bir yazılan tətbiqi inkişaf elətdirmək üçün, yəni onu ortaya çıxartmaq üçün o məhsulu müəyyən alətlərdən istifadə olunur. Necə ki, dərzi paltarı tikəndə nədənsə istifadə edir. Nədən? İynədən safdan istifadə edir. Bizdə də istifadə etdiyimiz software alətlər var. Tam ki, Visual Studio-nu biz göstərə bilərik. Və yaxud hansısa bir proqramlama dilini. Bu alətlərlə kimsə tanışdısa, təbii ki, onun üçün bu marafon... Bu, Qafqaz Azərbaycancasıdır. Yəni, Azərbaycan proqramlaşdırma deyəndə Qafqazda proqramlama deyirlər, xəbəriniz olsun. Aha. Artıq xəbəri olan insana bir təlim kifayət edir ki, o bu yeni alət haqqında müəyyən məlumat toplansın. Təbii ki, o üzə... Yəni, sizi çağırıblar, iynə sapı göstəriblər, deyiblər ki, bu iynədir, bu sapdır. Sapı iynəyə belə taxmaq lazımdır. Ondan sonra getdiniz, paltar tikməyə başladınız. Yə, deyirlər ki, sən bir dəfə paltar tikmişsən. Deyir, hə, tikmişəm, amma bəs daha yaxşısını tikə bilərəm. Deyirlər, belə bir... Yeni iynə çıxır və fərqli də sap var. Bu ikisindən daha yaxşısını tikmək var. Aha, bu səfər artıq hər şey aydın oldu. Bizim, belə deyək də, tikmə işi ilə məşğul olan dinləyicilərimiz bu səfər hər şey başa düşdü. Rüfət, biraz Rami nəyə görə burada da aydındır? Sən nəyə görə buradasın? Sən o hakatonda neynəmişsən? Mən Android Erası ikinci yarışmada qalibi olmuşam, yazdım oyun tətbiqi ilə, Catch Me If You Can. Catch Me If You Can. Aha, okey. Yəni ki, bu şeydir, orada bir dənə DiCaprio çıxır və deyir ki, gəl məni zad elə. DiCaprio Tom Hanks-ə deyir ki, bacarırsansa məni tut. İkinci yarışma bizdə oldu 7 gün ərzində, Windows Phone-la bağlı, yəni Windows Phone platforması üzərində yazdığımız. Mən burada bir media saytı üçün klient yazdım, yəni mobil tətbiq yazdım. Hansı ki, oxucuları daha rahat, daha mobil olaraq istifadə edəsin. Və nəticə etibarilə? Nəticə etibarilə üçüncü yer tutdum. Üçüncü yer tutdun, çox gözəl. Deməli, oyunlar bizdə maraq görür. Elədir ki, var. Elədir ki, var. Çünki birinci Android erasındadır, deyəsən, oyun. Bəli, hə, birinci Android erasında mənim tələbəm qalib gəlmişkən, ikinci Android erasında Ramin müəllimin tələbəsi qalib gəlib. Amma ki, artıq üçüncü Android olmayan erada Ramin müəllimin üzü gəlməyib ki, öz tələbəsini qalib çıxartsın. Mən də tələbəmi ora göndərmədiyimə görə üçüncü bir adam qalib gəlib. O üçüncü qalib nə yazmışdı? O da oyun yazmışdı. Xeyr, o lüğət yazıb. Online işləyən bir lüğətdir. İşləyir o lüğət? Test elədim, işləyir. Aha, yaxşı. Qalib olmayan qalib olanı test elədi və elə bir qərara gəlib ki, işləyir. Biz bütün proqramları test elədik və onların içərisindən əslində kifayət qədər yaxşı nəticələr əldə etdiyimizi düşünürəm. Və burada bir məqamı xüsusilə vurğulamaq istəyirəm. Biz Android təlimlərində biz uzun müddətli treyning keçmişdik. Android yarışmalarında ardınca 2 aya yaxın təlimlə keçmişdik. Amma bu Windows Phone yarışmasında cəmi bir təlim oldu. Amma buna baxmayaraq nəticələrdə kifayət qədər gözəl nəticələr əldə olunub. Və burada əslində iki nəticəni çıxara bilərəm. Bir, Microsoft Azərbaycan üçün, Azərbaycanda .NET texnologiyaları bilən, C# texnologiyaları bilən auditoriya daha çoxdur və Microsoft Azərbaycan üçün bu yaxşı bir fürsətdir əslində Windows Phone platformasını inkişaf elətdirmək, Azərbaycanda daha da yaxşı reklam eləmək və bazar payını artırmaq üçün yaxşı bir fürsətdir, Microsoft Azərbaycan yaxşı bunu dəyərləndirə bilər. Amma ikinci bir məsələ isə bilənlərin sayı daha çoxdur, Java bilənlərin sayı nisbətən azdır. Halbuki biz onları treyninglərdə verdik ki, Android yarışmasında daha yaxşı iştirak eləsinlər. Bu o deməkdir ki, bir Java developer olaraq, Java proqramçı olaraq, həm də Java üzrə dərs deyən müəllim olaraq bizim üzərimizə hələ çox iş düşür. Hələ Azərbaycanda Java texnologiya inkişaf etmək üçün kifayətlər, imkanlar, görəcə çox işlər var. Belə bir sual vermək istəyirəm. Birinci yarışma Android-ə həsr olunmuşdu. İkinci yarışma yenə Android-ə həsr olunmuşdu. Üçüncü yarışma Windows Phone-a həsr olunub. Siz Apple-a heç nə həsr eləməyəcəksiniz? Apple-a həsr eləmək, əslində, o da var planlarımızın içərisində. Yəqin ki, növbəti hackathonların birində onu da təşkil edəcək. Sadəcə onun üçün də Apple avadanlıqları nisbətən baha olduğuna görə Windows Phone və
pomidor yarışmasında iştirakçılar üçün elədir ki, əllərindəki mövcud imkanlarla çox mənim ucuz sərmayə ixtisas edə bilərlər. Siz növbəti bir Android erası daha keçirdin, qaliblərinə də Apple-ları paylayın ki, bir sonrakı yarışmanı Apple-a həsr edə biləsiniz. Ola bilər. Sponsorlarımızı əgər bizi dəstəkləsələr, niyə də yox? Belə bir problem var. Daha doğrusu, belə bir sualım yaranıb. Android-i başa düşdüm. Androidlərin müxtəlif tətbiqləri mövcuddur. Hətta Apple-ın tətbiqlərinin mövcud olduğunu belə bilirik. Pulla satılsa belə və bahalı olsa belə Apple cihazları. Windows tətbiqləri haqqında mən elə bir şey eşitməmişəm. Yəni, tutalım ki, məndə Lumia varsa, mən onun tətbiqlərini hardan download eləyə bilərəm. Windows üçün də əslində Windows Marketplace var, hansı ki, oradan müxtəlif proqramlar indirmək olar. Amma təəssüf ki, bu Windows Phone platforması yeni olduğuna görə orada application sayı çox azdır. Amma Azərbaycandan da artıq bu yarışma sayəsində 8 yeni Windows application yazıldı. Yəni, Windows onların neçəsi hansı müddətdən sonra Windows Market-də yer alacaq? Onu biz məcbur eləmirik Windows Marketplace-ə yerləşdirməyi, amma keçən Android yarışmasında biz İştirakçılar üçün Google Play Store-da onlara bu pulsuz account hesab açmağa imkan yaratmışdır. Microsoft Azərbaycan elə bir gücə sahib deyil. Microsoft Azərbaycan sadəcə istəsə, marağı olsa, o iştirakçıları cəlb edib, onların application-ları, proqramlarını hətta nə edə bilər? Mobitel ilə birlikdə Azərbaycanda yeni satılan olan bütün mobil Windows Phone ilə işləyən telefonlar üzərində pre-install, yəni öncədən yükləmiş şəkildə onu buraxa bilərlər. Ey Microsoft Azərbaycan, bizi eşidirsənsə, xəbərin olsun, bu çox maraqlı bir təklifdir məncə. Keçirik növbəti ağlıma gələn suala. Applicationlar pulludur? Applicationlar pulsuz. Sizin applicationlar hə, amma ki Windows Market-ə düşəndən sonra. Windows Market-də Azərbaycanda təbii ki, developerlar həmişə bu pul qazanma baxımından əziyyət çəkirlər. Çünki Canaycan. Çünki Google istər iOS developerlərlə birbaşa işləməkdə müəyyən bir problemlər var. Hələ Microsoft söz verir ki, Azərbaycan developerləri müəyyən yaxın müddətdə çox rahatlıqla yerləşdirəcəklər. Təbii ki, amma hələ Azərbaycan developerlərinin nə zaman gəlir götürəcəyi haqqında məlumat deyə bilmirəm. Yox, onu demirəm. Ümumiyyətlə, Windows Market-dəki applicationlar pulludurmu, pulsuzdurmu? Pullu da var, pulsuz da var. Böyük əksəriyyəti pulludur. Böyük əksəriyyəti pulludur. Çox gözəl, buna çox sevindim. Bir dənə də sual. Hackathon nə vaxt qutardı? Tətbiqləri son gün olaraq 14 oktyabr. Nəticələr nə vaxt elan olundu? Nəticələr 31 oktyabr. 31, dünənləri. Dünəndən etibarən sizə hələ bir təklif gəlməyib application yazmaq üçün? Var artıq. Artıq var. Hackathonun həqiqətən də uğuru ondadır ki, İndiyə qədər demək olar ki, adları eşitmədiyimiz insanların adları duyulmağa başlayır yavaş-yavaş və ondan sonra əgər onlar o vaxta qədər, hackathona qədər heç bir application yazmayıblarsa, tətbiq yazmayıblarsa, bundan sonra çoxlu sayda təkliflər gəlməyə başlayır və bugünün tələbələri və ya sadəcə müəyyən bir marağı olan insanlar sabahın mütəxəssisləri olaraq bazara çıxırlar. Buna görə mən hackathon təşkilatçılarına təşəkkürümü bildirmək istəyirəm və elə bununla əlaqədar bir sual. Bu hackathon təşkilatçıları kimdir? Hackathon təşkilatçıları əsasən Baku Google Developers qrupunun təşkilatçıları. Adlarını bir-bir çəksək, Kamran Səmədli, aha, Elvin Əfəndi, aha, mən Ramin Orucov, Rəcəb Davudov, Rəşad Əliyev, Fərhad Ələkbarov. Aha. Əsas komandamız bir də bizim PR işlərinə məşğul olan Aygül və Ellada var. İki dənə aha daha qaldı, bir dənə də aha. Komandamız bunlardan ibarətdir. Biz Rəcəb və mən daha çox təlim hissələrinə məşğuluq. Yəni, iştirakçılara təlim keçirmək, mövzular müəyyən olması, kənardan təlimçilərin cəlb olunması. Eyni zamanda biz həm də jüridə iştirak edirik. Təlimdən başqa jüridə iştirak eləməkdir. Bir də kənardan jüri heyətinə əlavə başqa mütəxəssislər cəlb edirik. Hansı ki, birbaşa bu proseslərin içində iştirak eləməsində, amma application-ı dəyərləndirməsində rol ola bilər. Məsələn, sponsorlarımızdan bir nəfər nümayəndə ola bilər. Beləcə də, necə ki, bu dəfə Microsoft Azərbaycan özü də jüri heyətində olmuşdu. Və keçən dəfə də Samsung şirkətindən dəyərləndirmədə iştirak eləmişlər. Bizim komandamız bunlardan ibarətdir və biz daha çox məqsədimiz nədir? Bu yarışmalar hamısı tələb iştirakçılar üçün pulsuzdur. Yəni biz burada qeydiyyat üçün, yarışma təşkil üçün heç bir pul götürmürük. Məqsədimiz də Azərbaycanda məhz texnologiya həvəsi olan insanların sayının çoxalmasıdır. Yəni sosial məqsədi bilməlidir. Mən sualları oxuyuram, onun üçün Ramin müəllimi kəsmirəm, çox uzun danışır nəsə. Hə, davam edə bilərsiniz. Bu yarışma əslində hamı üçün faydalıdır, həm tələbələr üçün, həm də bizlər üçün, çünki
bu yarışmalar sayəsində biz də özümüzü müəyyən qədər inkişaf elətdiririk və tələbələr üçün də, yəni yarışmada iştirak edən insanlar üçün də həm faydalıdır. Artıq bizə bir şirkətdən məlumat gəlmişdi ki, onlara iş üçün müraciət edən bir mütəxəssisin CV-sində Android yarışmasında iştirak etdiyi barədə bir məlumat da var idi. Okay. Bizdən dəqiqləşdirmək üçün zəng edib əlaqə saxlamışdılar. Həqiqətən də iştirak eləyibmi? İştirak eləmişdi bəli. Yəni ki, o qalib gəlmişdi. Qalib gəlməmişdi, amma iştirak eləmişdi. Amma başqa bir şey də deyim ki, bizim... Qalib gəlməyənlər onlar hər zaman maraq cəlb eləyir. Mənim də elə əsas tələbim oydu bir verilişin prodüserindən ki, qalib olmayan bir şəxsi dəvət eləsinlər. Bu indi belə deyək də, lap belə tapanmayıb, lap qalib olmayanı. Hə, belə deyək, üçüncü olanını tapıb gətirdilər, dedilər olanımız budur. Zato yaxşı bəlağəti varmış, qəşəng danışırmış. Hə, nə isə, bunun qarşısında artıq heç bir cavab verə bilmədim. Burada qəribə bir sual verib Natiq Hüseynov adlı dinləyicimiz. Deyir ki, salam, əvvəl Ramin Orucu salamlayıram. Rüfət Balakişiyev məni salamlamır. Nəyə görə? Çünki kumirimdir. Allah xoşbaxt eləsin. Və soruşmaq istərdim. Yerinə WinFone olacaq. Sualı başa düşdünüz? Yenə Windows Phone yarışması olacaq. Hə, olacaq mı? Əslində, bugün Microsoft Azərbaycan baş direktorundan bizə təşəkkür məktubu gəlmişdi bu yarışmayla bağlı. Çox mənim sizi təbrik edirəm. Ümid edirik ki, Microsoft bizlə bu əməkdaşlığa davam edəcək və növbəti yarışlarımızın birində yenə Windows Phone yarışması. Bu əməkdaşlığı deyəndə əməkdaşlığınız nədən ibarətdir? Bu yarışmanın biz ideya kimi təklif elədik onlara. Onlar sağ olsunlar dəstəklədi. Həm hədiyələrin verilməsi və qaliblərə hədiyələrin verilməsi. Qaliblər 3 nəfər idi. Bəli, digər yerdə qalan 5 nəfərə də təsəlli hədiyələr var idi. Nə kimi? Orada naushnik vermişlər Mobitel-dən. Hə. Təsəlli verici hədiyə olduğuna görə, yəni heç hədiyə olmamaqdansa daha yaxşıdır. Yaxşıdır, hə. Yox, heç olmamaqdansa daha yaxşıdır. Yenə yarışmalar olacaq və çalışacaq bu dəfə bütün təlimlər daha çox olsun. Texnobaz dinləyicilərə deyirəm ki, təsəlli üçün belə bizi dinlədiyinizə görə gələrsiniz, mən sizə naushnik hədiyə eləyərəm. Microsoft Azərbaycan yerə girsin. Amma sertifikat da vermişlər. Ha, sertifikat yox, verə bilməyəcəm, printerim xarabdır. Hə, qaliblərə nə kimi şeylər verilmişdi, mükafatlar? Qaliblərə yeni Windows Phone əməliyyat istəmişlər, Nokia Lumia seriyasında telefonlar onu və kim bahalı verib? Microsoft Mobitel şirkəti. Microsoft verməyib. Yəni onlar bizim sponsorların içində Microsoft Azərbaycan da var və Mobitel də var. Onlar ancaq naushnik faylaya bilirlər. Hə, Mobitel sağ olsun, başqa Lumia-dan başqa? Əsas Lumia. Müxtəlif qiymətinə görə fərqlənərdi, yəni birinci, ikinci yerə verilənlər üçün. Ən bahalı Lumia, ucuz Lumia və cəndir Lumia. Yerdə qalanlara da təsəlli hədiyə naushnik. Və yerdə qalanlara naushnik. Ümid edirik ki, gələn dəfə büdcəmiz daha çox olacaq və iştirakçılara, həm qaliblərə, həm də iştirakçılara, yəni yetməyənlərə həvəsləndik ki, daha yaxşı verəcək. Facebookun, deməli, açıqladığı statistikaya baxdım. Mobil Facebook istifadəçilərin faizləri ilə əlaqədar. Orada faizlər yox idi, sayılar var idi və belə deyək də, böyük bir əksəriyyətini Android istifadəçiləri təşkil edirdi. 5 milyondan çox. Neçə milyondan? 5 milyon. Yox, o qədər deyil. Ümumiyyətlə, Facebook istifadəçiləri 1 milyondan azdır, Azərbaycandan söhbət gedirdi. Ona görə də, belə deyək də, Lumia istifadəçilərin artması ilə əslində Windows Mobile istifadəçilərin artması sevindirici bir haldır. Əgər ki, istifadə etsələr həqiqətən də ondan. Belə deyək, mütəxəssis sualı. Windows Mobile əməliyyat sistemini nə dərəcədə perspektiv və ümumiyyətlə uğurlu hesab edirsiniz? Çünki, belə deyək də, məncə deməyim, çünki bu tək mənim fikrim deyildi. Onu əvvəlcə mən dedim, sonra başqa bir yerdə başqasının ağzından eşitdim. Həmin Lumia-nı iki artıq, belə deyək də, ölümə gedən texnologiyanın son belə agoniyası kimi qiymətləndirirlər. Bir tərəfdən Microsoft, yəni Windows Mobile, o bir tərəfdən isə Nokia. Yəni, hər ikisi də düzdür, hər iki salamatdır, amma yəni, belə bir fikir var idi. Nə dərəcədə düzdür? Əslində, bu Nokia-nın Microsoft-la birləşməyi və Windows Phone platformasına keçməyi, bu bir siyasi və strateji qərarıdır. Strateji qərarıdır, çünki Nokia Symbian platforması artıq ölmək üzrədir və Nokia ciddi bir strateji qərar verməlidir. Ya Android, ya iOS, ya da Windows Phone. Ən pisini seçiblər. Ən pisini deməzdim, orada mən, onların seçimində başa düşmək olar. Əgər Android seçsəydilər, Google üçün onlar da növbəti
Samsung, LG, Motorola kimi şirkətlərin biri olasıydı. Amma Microsoft ilə əməkdaşlıq etmək üçün Microsoftun strateji partneri olmaqla daha böyük, yəni bazarda bazar payı olaraq onlar ümid edirlər ki, daha çox bazar payı əldə edə biləcək. Yəni Androidlərin içərisində rəqabət aparmaqdansa, onların rəqibi platformada və Microsoftun da gücünü, dəstəyini Windows ailəsi üzərində, ailəsi üzrə dünyada olan bazar payını nəzərə alsaq, daha da çox inkişaf edəcəyini eləməklərinə ümid edirlər. Amma təəssüf ki, onların mali açıqlamaları, mali nəticələri bir o qədər də yaxşı deyil, yəni getdikcə geriləmək üzrədir. Belə passiv və belə deyək də major notlarımızda söhbətimizi hələlik bir balaca ara verək. Gözəl musiqiyə qulaşdıqdan sonra davam edərik. Hey girl, I'm waiting on ya. I'm waiting on ya. Come on and let me stick you out. And have a set. Mahnının səsi aşağı salınıb. Bu da deməkdir ki, bizim söhbət etməyə vaxtımız gəlib çatıb. Söhbətimizə davam edək. Mən iki daşın arasında həmin statistikanı tapmağa çalışırdım. Şükürlər olsun ki, tapa bilmədim. Ümidvaram ki, növbəti verdiyim suala bizim qonaqlar cavab verdiyi anda mən həmin məqaləni tapacağım və həmin statistikalar haqqında söhbət etməyə davam edəcəyik. Bu hakaton ideyası hansı ki sizə artıq bir ildir ki gəlib, bir il ərzində keçirilib də bu üç yarışma, səhv eləmirəmsə. Siz başlayanda neçə nəfərlə başlamışdınız, sponsorları tapmaq nə dərəcədə asandı idi və birinci yarışmada neçə nəfər iştirak eləyib, üçüncüsündə vəziyyət necədir, onların müqayisəsi haqqında məlumat almaq istəyirəm. Nə deyə bilərsiniz? Birinci... İnkişaf varmı? Birinci yarışmada belə sponsor tapmaq barədə həqiqətən də çətinlik çəkdik, çünki belə bir yarışma hazırda ilk dəfə təşkil olunurdu və biz operatorlara getdik, potensial müştərilər, yəni kimlərə maraqlı ola biləcək şirkətlərə getdik və nəticədə bizə sağ olsun Huawei Azərbaycan şirkəti söz verdi dəstək olmağa. Operator olmayan Huawei şirkəti. Bəli, bəli. Operatorlardan hələ bir səs-səmir yoxdur, eləmi? Operatorlardan, bəli, operatorların təəssüf ki, maraqlanırlar, tədbirlərimizə gəlir, amma sponsorluq barədə niyəsə biraz passiv oldular. Amma onu qeydim ki, bu son yarışmada Rəşada yaxınlaşıb bir aparat nümayəndəsi söz verir ki, biz gələn yarışmada sponsor biz olmağa maraqlıyıq. Buralarda olsunlar. Görə inşallah sözlərin üstündə duralar. Dursalar, birinci... onda onları tərifləyərik. Hələlik isə çövüb batıraq ki, bir balaca bəlkə yüzləri qızardı. Birinci yarışmada deməli, birinci yarışmada hədiyyələr nə idi? Yəni, üçüncüsündə qulaqçıq parlamışsınızsa, birincisində diş təmizləyən belə... Birinci yarışmada, deməli, 98 nəfər müraciət elədi, qeydiyyatdan keçdi. Maşallah. Onların içərisindən biz 75 nəfərini seçim turundan qəbul edirdik, yəni ki, şans verdik. Orada bizdə əsas kriteriya nə idi? Bizdə bu məqsəd, bu dediyim kimi, əvvəllə qeyd elədim kimi, Azərbaycanda bu mobil texnologiyaların inkişaf etdirilməsi. 75 nəfər sonda neçə dənə application yazdı? 75 nəfər sonda 11 nəfər real application yazdı, təqdim elədi. Yəni ilk dəfə üçün mən hesab edirəm ki, yaxşı oldu əslində. Və ikinci dəfə artıq 126 nəfər müraciət etmişdi. Onların içərisindən biz 100 nəfəri seçərsiniz. Təxmini 100 nəfər, bəli, təxmini 100 nəfəri seçmişdik və proqramların sayında çox 20-yə yaxın gözləyirdik, amma ondan daha az oldu. 13-15 application oldu. Amma yəni daha keyfiyyətli oldu. Burada bir də biz özümüz də Android yeni idi. Yəni biz də özümüz də inkişaf elətdirirdik. Çalışırdıq ki, daha da çox daha yaxşı keyfiyyətli təlimlə keçməyə çalışaq. Müəllimlərdə ümumiyyətlə elə bir tülkülük var. Əgər bir şey bilmirsənsə, çalışırsan ki, onun dərsini deyəsən ki, o əsnada özün də öyrənəsən bir çox şeydə. Bilmədiyin şeyləri də tələbələrə verirsən ki, get bunu. Öyrənməyin ən yaxşı yolu öyrətməkdir, deyiblər. Hə, yəni ki, prinsipcə sizdə də elə bir şey alınmışdı, yoxsa həqiqətən də... Yəni, millətə application yazdırmamışdan əvvəl heç olmasa özün bir application yazmışdınmı? Düzün denirəm. Biz ümumiyyətlə təlimlərdə keçəcəyimiz... Yazmışdın, yazmamışdın. Yazmış. Tam application idi. O iş üçün yazmışdım, ona görə public deyil o. Aha, public deyil. Yaxşı, inanaq. Burada deməli, yəni, təlimdən qabaqki mövzuları özümüz hazırlaşırdıq, məşğul olurduq və praktiki misallar hazırlayırdıq ki, təlim vaxtı da onlara, iştirakçılara maksimum dərəcədə faydalı olsun. Və birinci deməli, yarışmada hədiyələr nə oldu? Sponsorumuz bizə birinci yer tutana Huawei Slim S7 Android ilə planşet vermişdi. Növbəti ikinci, üçüncü yer tutanlara da Huawei
şirkətinin istehsalların iOS X5 və X3 mobil telefonları vermişlər. O da Android əməliyyat sistemində işləyirdi. Kifayət qədər yaxşıdır. Və onu da qeyd edim ki, təşkilatçıların da hər birinə bir planşet hədiyyə verdilər sonda. Yəni biz onu gözləyəm, bizim üçün də sürpriz oldu. İkinci yarışmada bu birinci yarışmanın əslində yəni belə çox səs gətirməyi bəlkə də onun təsiri effekti nəticəsində Samsung şirkəti müraciət edib bildik. Yəni biz birbaşa sponsor olmaq istəyirik və başqa sponsoru da buraxmırıq. Biz orada fikirləşirik operatorlara və eləcə də Huawei-yə də müraciət etmək fikirləşirik, amma onlar icazə vermədilər ki, tam biz sponsor oluruq. Çox və orada da kifayətlər yaxşı hədiyyələr oldu. Məsələn, birinci orada ikinci yarışmada qalibi Rüfət oldu və Rüfətə verilən hədiyyə özdəsin. Hə, bayaq gördüyüm, hansının ki zaryadkası qutarıb və onu USB ilə tez bazar taxmaq məcburiyyətində qaldıq. Galaxy Note. Amma istifadə edir ondan. Artıq neçə ay keçib, hələ də. May ayından bu tərəfə istifadə edirəm. Yerə salmışsan heç? 2-3 dəfə yerə salmışam. 2-3 dəfə də yeni tətbiqlərimi onun üzərində yazmağa çalışmışam. Hələ də işləyir. Tətbiqlərindən sonra, yerə düşməkdən sonra deyim. Tətbiqlərimdən sonra düzdür, bəzən o döngüyə düşür, yaşamaq eşqinə, amma yaxşıdır, pisdir. Amma yaşama ən azından mübarizəsi yaxşıdır. Lap yaxşı və üçüncüsündə artıq hədiyələri eşitdik. 3 dənə Lumia və 25 dənə qulaqçıq. 5 dənə qulaqçıq cəmi. 8 nəfər müraciət. 8 nəfər müraciət edildi. 8 nəfərdən, yox, 8 nəfər seçildi sonda. 8 nəfərdən 3-ü qalib. Bir dəqiqə, başda 85 nəfər müraciət eləmişdi, sonra 125 nəfər müraciət. Axırda application təqdim elə 8 nəfər oldu. Bəs neçə nəfəri seçmişdiniz siz ümumiyyətlə? Ümumiyyətlə biz orada arsa 75-80%-ni seçmişdi. Yəni hamı şans verməyə çalışırıq. Neçə nəfərdən? Say dəqiq yadımda deyil, yəni yalan deməyim. Ən təzə olan budur, necə? Amma biz çalışırıq ki, hamı şans verək. Yəni ən azından məsələn də ki, Hakatona neçə nəfər baş vurmuşdu axırıncı hakatona? Windows erasıdır yoxsa Windows, nə bilim, nə idi? Nə idi Windows Phone Hakaton.org-dan baxmalı. Onu saytdan da yəni dəqiq baxım, dəqiq yadımda deyil. Təxminən. Təxminən artsa 100-ə yaxın. 100-ə yaxın. Hə. 100-dən çox, 100-dən az. Az. Yəni Windows-a maraq da azdır. Maraq azdır, amma başqa 100-ün altına düşdü. Yox, ona görə rəqəmi açıqlamaq istəmişdim. Burada başqa məsələ var da, bayaq dediyim kimi. Burada cəmi bir təlim olma baxmayaraq, application kifayət gözəl idi. Axı uşaqlar müraciət eləməmişdən qabaq bilmirdi ki, neçə dənə təlim olacaq. Təlimi biz əvvəldən yoxsa təlimə gəlməyiblər ki, Windows-dakı yarışmada onsuz da Fərin Mərfətli hədiyə olmayacaq. Ona görə iştirak etməyə dəyməz. Əslində orada vaxt daha az idi. Biz Android yarışmalarında daha əvvəldən elə eləmişdik. Orada 2-3 ay əvvəldən elə eləmişdik. Orada vaxt, burada vaxt daha dürfət özü. Buna neçə gündə proqram yazıb desin. Buna əsl marafon demək olardı. Çünki mən müraciət eləyəndə gözlədim 1-2 ay olar, yəni işləmək olar. Amma sonra nəticəni gördüm. Aha, 7-si təhvil verməliyik 4 gecəyə. Yəni gecə 4 gecə. Əslində tələbələr üçün çox uyğundur. Onu keçən Facebook-da da bir karikatur kimi görmüşəm. Dizaynerlar necə işləyirlər. Yəni əvvəlcə sifariş gəlir, ondan sonra 2 ay heç nə eləmirsən. Ondan sonra stresə düşürsən ki, deadline yaxınlaşır, son gecədə hər şey eləyirsən. Yəni tələbələr də həmin qaydada məncə imtahana hazırlaşırlar və Fəradla mən gecə yadımdadır ki, bir-birimizlə yazışırdıq və bir-birimizlə gizli şəkildə. Yəni, sən sabah baxarsan, sonda baxarsan və həqiqətən də gecə çatdırdıq. Yəni, bir-birinin dostudur, amma bir-birinin rəqibi də eyni zamanda yarışmadır. Çox gözəl. Qabağa getmək üçün güclü rəqiblərin olmalıdır. Bəli, səndən bəli. Güclü adamla şahmat oynayırsan, inkişafın olacaq bu sahədə. Zəif rəqiblərlə məncə heç ümumiyyətlə yarışmağa belə dəyməz. Bəs yaxşı, növbəti Hakatonu nə vaxta planlaşdırırsınız? Sizə dincəlmək artıq üçün planlaşdırmağa başlamışıq. Nə qədər vaxt lazımdır? Artıq planlaşdırmağa başlamışıq və bu gün bizim o dediyim ki, Microsoft Azərbaycana təbrik məktubu gəlmişdi. Orada yazışmalarda da növbəti Hakaton operatorlardan biri artıq müraciət eləyib, onunla bağlı. Və nəyə həsr olunduğundan asılı olmayaraq? Bəli, nəyə sonuna asılı olmayaraq, onlar bu gündə maraqlıdırlar. Bəlkə ümumiyyətlə mobil texnologiyalarla əlaqəli olmayacaq? Yox, mobillə bağlı olacaq. Bu Windows 8 platforması üzərində düşünülür. Sən təşkilatçı deyilsən. Mən onu demək istəmirdim sadəcə. Çünki bizdə bir neçə, artıq yəni nəzərdə tutulan bir neçə plan var, amma hansını daha tez reallaşdıracaq, onu hələ tam qərar verməmişik, amma olacaq. Bəlkə o vaxta qədər üzə Windows 9 çıxdı, yəni köhnə texnologiyaya niyə həsr eləsinlər? Windows 8-ə də bir texnobaz verilişi əslində həsr eləmək lazımdır. Mən hal-hazırda gözləyirəm ki, dostlarımdan biri onu öz kompüterinə yükləsin və onun kompüterini qurban olaraq istifadə eləyərək bir balaca test eləyim, əgər həqiqətən də uğurlu və yükləməyə dəyər bir şeydirsə, onu özümdə də yükləməyi düşünürəm.
düşünürəm əslində. Mən preview versiyasını yoxlamışam, kifayət qədər maraqlı və gözəl alır məncə. Onun yəni əməliyyat sistemindən tələb olunan birinci faktor maraqlı olması deyil, yəni salamat olmalıdır. Stabilite, amma o qədər uzun müddətli test eləmədiyimə görə ona görə Windows əməliyyat sistemlərini mən adətən ikinci servis pakına görə pakından sonra yükləməyə çalışıram. Windows 8-də baxaq görək, bəlkə biraz da test yüklədik. Yəni həqiqətən maraqlıdır. Mənə maraqlı gələn başqa bir şey var. Nəyə görə Windows 8 çıxmamışdan əvvəl onun interfeysini mobile-da artıq tətbiq elədilər. Çünki yəni Lumia-da gördüyün əməliyyat sistemi hal-hazırda demək olar ki 8-in prototipidir. Demək olar mı belə bir şey? Bəli, ən azından çox bənzəyir. Vizual olaraq. Bəli, vizual çox bənzəyir. Microsoft-un burada əsas addımı ondur ki, növbəti nəsil əməliyyat sistemində desktop və planşetləri birləşdirmək istəyirlər. Və bu o demək ki, iPad və Android based platform planşetlərə ciddi rəqib gəlir. Microsoft Windows Surface artıq buraxılıbdır. Qiymət olaraq da kifayət qədər rəqabətə davamlı modellərdir və əməliyyat sistemi və digər texniki imkanlara görə də, yəni texniki göstəricilərə görə kifayət qədər uğurlu model alınıb. Amma bir məqama toxunum ki, bu platformanı platformanı maraqlı edən, istifadəçilər üçün maraqlı edən o platformada olan işləyən proqramların sayıdır. Əgər proqramların sayına ciddi fikir verməsələr, məsələn Android platforması yeni çıxanda Google çox gözəl bir addım elədi. Nə elədi? Android Developer Challenge adlı bir yarışma keçirdi. 1 və 2. Və bu yarışmaların büdcəsi 10 milyon dollar idi. Birinci yer tutan, öz kateqoriyasında birinci yer tutana 150 min dollar vermişdilər. Və ümumi kateqoriyaların içərisində də yer tutanların orada müxtəlif kateqoriyalar var idi, 13-ə yaxın, məsələn təhsil, əyləncə və s. Və ümumi kateqoriyaların içərisində yer tutan komandaya da ayrıca 100 min vermişdi. Yəni nəticədə bir komanda 250 min dollar qazandı. Microsoft əgər Windows platformu, Windows Phone platformasını inkişaf etdirmək istəyirsə, developerləri maraqlandırmalıdır. Proqramçı, yəni bir icma community yaratmalıdır ki, bu platforma ətraf, bu ekosistem olsun, bunu dəstəkləyən proqramçılar olsun, onlar proqramlar yazsınlar, gözəl proqramlar istehsal eləsinlər və istifadəçilər də o proqramları endirib istifadə eləsinlər ki, bu platforma ayaqüstü qalsın, canlı qalsın. Microsoft yəqin ki, bu yöndə nəsə bir strateji addımlar atmağı düşünür, ümid edirəm. Necə ki, BlackBerry şirkəti problemlər yaşadı, bir xeyli bazar payını itirdi və eləcə də developerləri də müəyyən qədər itirmiş oldu və hal-hazırda yenidən geri qazama çalışırlar. Məsələn, mənə 2 gün əvvəl BlackBerry RIM şirkətindən mail gəlmişdi ki, yeni bir developer kontest keçirilir və orada qalibə 10 min dollar. Hə, BlackBerry-ləri bu ara tam yaddan çıxartdıq. Yəni, Apple dedik və onda da durduq. BlackBerry haqqında nəsə bir fikir var? BlackBerry haqqında, yəni yarışma olaraq, mobil platformalar hazırında bazar payı hələ də var. Belə deyək, yəni hackathon mobil platformalarına, belə deyək, bağlanmaq məcburiyyətindədirmi? Hackathon istənilən tipi yarışmaya. Nəyə görə məsələn mobildən başladınız? Mobil sadəcə mobil bu dünyada hal-hazırda dünyada ən sürətlə inkişaf edən trenddə olan bir sahədir və Azərbaycanda bu sahə nisbətən geridə qaldığına görə biz bu sahədə bir. Azərbaycanda bütün sahələr geridə qalıb. Yəni biz bu sahəyə əl atmağa daha məqsədə uyğun hesab edirik. Ən geridə qalmış sahədir. Ən geridə qalmış deməzdim, amma ən maraqlı. Çünki nəzərə alsaq Azərbaycanda mobil istifadəçilərin sayı əhali sayından yəni mobil nömrə sayı hələ daha çoxdur. Sayından çoxdur. Ona görə yəni bu yəqin ki daha maraqlı olar. Əslində yəni Azərbaycanda bir mobil bazar yaratmaq lazımdır ki, hamı burdan faydalansın. Həm proqram yazanlar, həm istifadəçilər, həm də şirkətlər. Eyni zamanda operatorlar məsələn hazır kənardan xarici proqramlar almaq yerinə milli Azərbaycan dilində olan və bizim mentalitetdə bizim istifadəçilərin maraqlarına daha uyğun olan proqramlar çox xahiş edirəm, mobil texnologiyalara ana-bacı söhbətini gətirməyin. Gülən Rüfətə sual vermək istəyirəm. Nəyə görə birinci olmamısan? Təşkilatçılar fikirləşib ki, iki dəfə üst-üstə eyni adama. Çünki ağlımda başqa bir ideya tutmuşdum ki, bir ay ərzində bunu yazacağım. Vaxtın darlığı və digər tərəfdən də ideyanın elə də belə bir səs doğuran ideya olmamağı məncə normal idi. Yəni, sadəcə bir developer işi qoymuşdum ortaya, üçüncü yeri götürdüm. 4 günə yazılan proqramçı pis deyil məncə. Ha, başqaların da həmin 4 günü yox idi mu? Aşkın onlar daha çox var, sadəcə son günə saxlamaqla olur. Mən ilk hesab edəm ki, Rüfət məsələn bir oyun yazsaydı, oyun proyekti üzrünə işləsəydi, bəlkə də birinci yer tuta bilərdi. Çünki bu yarışmada damasın oyunlar. Gələn hackathonda iştirak edəcəksən? Mənə bu oyunda da münsif kimi təklif eləmişdilər, amma mən hələ düşünürəm ki, çoxlu oxumaq, öyrənmək, işləmək lazımdır. Bir dəqiqə, bu oyunda da münsif kimi dəvət edəmişdir. Bu oyunda yox, çox təəssüf, özür istəyirəm. Bu yarışmada da, bu münsiflər heyətində, yəni dəyərləndirmədə. O necə olacaq? Android-də qalib olmuşsan, Windows-u dəyərləndirəcəksən. Bu, ümumiyyətlə, bilirsiniz, mobildə belədir ki, əgər bir platformada işləyiriksə,
Yəni o biri platformaya keçid çox rahatlıqla baş verir. Məsəl üçün mən Android-də işdə application yazmışam. iOS-a keçəndə o qədər bir çətinliyim olmadı. Və hal-hazırda Windows 10 üçün tətbiq yazdım. Təbii ki, mənim C# və PF Silverlight texnologiyalarından xəbərim olduğu üçün bu da daha rahat oldu. Android 1-in qalibi Nicatlı biz Android 2 yarışmasında öz komandamıza təklif elədik ki, bizim jüri heyətində iştirak eləsin. Nisbət təcrübəli olduğuna görə. Eləcə də 2-nin qalibini biz növbəti yarışmaya dəvət elədik. Amma o yarışmacı kimi iştirak eləmək və hədiyə qazanmağı seçdi. Hətta belə. Yaxşı, prinsipcə pis bir üsul deyil. Növbəti hakatonda iştirak edəcəksən, yoxsa? Təbii ki, onda. Təbii ki, bu nə acgözlükdür belə. Yəni ki, amma belə trend var ha. Birinci, sonra üçüncü, ondan sonra yəqin ondan ki... Ondan sonra yenə birinci. Yox. Biraz başqa silsilədir. Bu yəqin ki, həndəsə silsilə olacaq. 1, 3, 9. Bax, indi TGDK-nın o suallarında var. Bəzən aşağı-yuxarı oynayır. İndi, yəqin ki, burada da oynayar. Ümid edirəm. Yaxşı, baxaq görək. Yəni, Fibonacci kimi getsə, bəlkə bir balaca ehtimal var ki, artacaq nəticələr. Bu ara bir dənə belə bir sual da vermək istəyirəm. Sizcə iştirakçıların sayının artması mı daha yaxşıdır, yoxsa keyfiyyətinin? Bizdə birinci yarışmamızda ümumiyyətlə daha çox keyfiyyətdən çox biz kəmiyyətə fikir verdik. Kəmiyyətə fikir vermək istəyirdik, çünki məqsəd geniş yayılmasıdır. Yəni, konsepsiya dəyişdi, yoxsa yenə də həmin... İkinci yarışmada biz daha çox keyfiyyətə fikir verdik. Yəni, yazılan proqramların keyfiyyətinə, stabil işləməyinə, xətalar olmamana fikir verdik. Yox, qiymətləndirmədə demirəm. Məsəl üçün, yenə də hakatonda əsas qalan treninglər və seminarlardırmı, yoxsa yenə də yazılan applicationlar mı? Bu yarışmaya çünki mənə biraz qəribə gəlir. 100 nəfər iştirak elədi, cəmi 10 dənə application var ortalıqda. Yəni 90 nəfər heç nə eləmədi. Bəli. Belə çıxır. Vaxtın onlar belə indi. Onların içərisində böyük əksəriyyəti tələbələr idi. Məsələn, birinci yarışmada bizdə sessiya vaxtına düşdü. Ona görə tələbələrin əksəriyyəti aktiv iştirak edə bilmədi, həm də təcrübənin az olmağı. Biz ümid edirik ki, yəni ona görə çalışırıq ki, nə qədər çox adam iştirak eləsə, təlimləri nə olsun. Çalışın ki, sessiya vaxtına salmayın birincisi. O birinci yarışmada o təcrübəsizlikdən o vaxta gəlib düşdü. Yəni növbəti yarışmalarda ona çalışır ki, yəni mümkün qədər çox vaxt olsun. Onun üçün bunu Halloween-ə salmışsınız ki, belə deyək, millət qurtlarını sonra tökə bilsin, rahat bir şəkildə. Mən Halloween keçirmədiyimə görə mənim üçün problem deyil. Tələbələr keçirdirlər. Hakatondan sonra Halloween çox belə gözəl gəlir. Yəni onu problem eləməmisiniz? Yox. Yox, naxaq yerə. Gələn yox. Yaxşı, yeni il qabağı onda bir hakaton sizdən daha gözləyirik. Yəqin ki, belə hər bir ümummilli bayramdan əvvəl bir hakaton kampaniyası. Bəli, bayram öncəsi, çünki verdiyiniz hədiyələr elə kakras bayram hədiyəsi olaraq millətə çox xoş təsir bağışlayacaqdır və eyni zamanda da bizim efirimiz üçün yeni bir mövzu olacaq. Siz çalışın ki, sayılarınızı biraz artırın ki, hər dəfə biz yeni adam dəvət eləməyə çalışaq. Beləliklə, bugünkü söhbəti sizinlə biz yekunlaşdırırıq, sizi daha çox yormayacağım. Cəmaatın hakaton və Halloweenləri bir də təbrik edirəm. Salamat qalın. Sağ olun. Sağ olun.